Ne kadar ki elave sanksiyalar tətbiq olunmayıb, biz bunda bir risk görmürük. Eğer istesek, S-400'lerin ikinci dəsti günü bugün Türkiye'ye getirilə bilər. Yeni Xəbər.org Rusya Türkiye'den S-400 Zenit raket kompleksinin ikinci dəstini almağın şartını açıklayıb. Bu barədə Türkiye Müdafiə Sənayesi Katibliyinin rəhbəri İsmail Dəmir məlumat verib. Nə qədər ki əlavə sanksiyalar tətbiq olunmayıb, biz bunda bir risk görmürük. Əgər istəsək, S-400'lərin ikinci dəsti günü bugün Türkiyəyə gətirilə bilər. Ancaq bizim üçün bircə istehsal və texnologiyaların ötürülməsi məsələsi çox vacibdir. Dəmir onu da əlavə edib ki, Türkiyənin Rusiyadan aldığı S-400 Zenit raket kompleksi istifadəyə hazırdır və ehtiyac yaranarsa tətbiq olunacaq. Qeyd edək ki, Ankara Türkiyə-Amerika münasibətlərində böhrana səbəb olan S-400 Zenit raket kompleksinin Rusiyadan tədarükünə 2019-cu ilin yayında başlayıb. ABŞ Türkiyəni bu addımı atmaqdan çəkindirmək üçün sanksiyalarla hədələyərək sonradan həmin sanksiyaların tətbiqinə başlayıb. Nəticə itibarilə ötən ilin sonlarında ABŞ Türk məmurlarına və müəssisələrinə qarşı sanksiya tətbiq edib.